Дедаста, поздравляю вас с годовщиной. Желаю процветания вашему фан-клубу. Спасибо большое за то, что всегда поддерживаете и верите в нас. Мы вам очень благодарны. Milli dəstə, bir yaşınız mübarək, daim zirvələrdə olasınız. Milli dəstə fan klubunu bir yaşı münasibəti ilə təbrik edirəm. Hər zaman stadionlarda olun. Yığma komandamızı səfər maçlarında tək qoymayın. Bir olun, güclü olun, səsiniz hər zaman ucadan gəlsin. Bir yaşınız mübarək. Hər zaman Azərbaycan futbolunun yanında olan Milli dəstə fan klubunu təbrik edirəm. Bir yaşınız mübarək. Mən Rövşən Hüseynli, həm öz adımdan, həm də futbol yığması adından Milli Dəstə Fan Klubunu təbrik edirəm və sizə uzun ömürlü olmağı, daha geniş heyətli dəstə olmağınızı arzulayıram və bizi səfər oyunlarında tək qoymadığınız üçün, bizə daim dəstək olduğunuz üçün sizə təşəkkürlərimi bildirirəm. Bir daha təbriklər, o gün olsun ki, bir yaşınız yox, 10 yaşınızı, 20 yaşınızı qeyd edin. Milli dəstəkilər, əyani tanıdığım Şamil, Orxan, sizi təbrik edirəm. İnşallah bir yaşınızı qeyd edirsiniz, amma həmin o bir yaşın 5-ini görək, 10-unu görək. Hər zaman millinin və klublarımızın yanında olun. Maksim Medvedev demişkən, kompleksizdirlər. Yəni, həmin o kompleksizliyinizi qoruyub saxlamağı bacarın. Səsiniz həmişə tribunalarda, səfər oynandı tribunalarda gəlsin. Milli Dəstə Fan Klubunun yaradılmasının bir illiyi münasibəti ilə başda Şəmil qardaşımız olmaqla bütün üzvlərini təbrik edirəm. Milli Dəstə Fan Klubu Azərbaycan Milli Yığma Komandası, habelə klublarımızın Avroliqa oyunlarında, səfər oyunlarında iştirak ediblər, bizləri təqib ediblər, bizlərə dəstək olub, azərkeşlik ediblər. Arzum budur ki, Milli Dəstə Fan Klubu üzvlərin sayı daha çox artsın və dükkanı belə saxlayarsın. Təbriklər Milli Dəstə, səsiniz daim gür gəlsin. Bizləri Avropada layiqincə təmsil edən Milli Dəstə Azərkeş qrupunun bir yaşı münasibəti ilə təbrik edirəm. Milli Dəstə Fan Klubunu təbrik edirəm. Həm bir Azərbaycan, həm də bir jurnalist kimi gördüklər fəaliyyətə görə onlara dərin təşəkkürümü bildirirəm. Sizə də, elə özümüzə də yığmamızın yaxın vaxtlarda seçimə yox final mərhələsində ona dəstək verməyini arzulayıram. Və istərdim ki, Milli Dəstə martın 1-də bir yaşını qeyd edir. Yəni, milli komandamıza istənilən yaş qrupları üzrə, milli komandamıza hər zaman dəstək olurlar. Klublarımıza hər zaman dəstək olurlar. Bu gənc uşaqlar, deyə bilərik ki, Avropada əsasən təhsil alırlar. Bəziləri orada yaşayırlar, amma vaxt tapdıqda fərq eləməz, hansı xərcə bu başa gəlir. Çox böyük çətinliklərlə, hətta avtostop vasitəsilə, mən bunun özüm şahidi olmuşam. Hostellarda qala-qala gəlirlər milli komandamızın oyunu izləyirlər və futbolçularımızla, millimizlə bir olurlar. Təşəkkürlər bunlara görə sizə, uşaqlar. Mən qısaca fikirlərimi bildirim. Biz istənilən azərkeşi sevirik Azərbaycan futbolunun. Forza Neftçi olsun, Neftçin digər qruplaşmaları olsun. İmarət fan klubu və Qarabağın digər qruplaşmaları, fan qruplaşmaları. Qəbələ azərkeşlərini, möhtəşəm Lənkəra, möhtəşəm Gəncə azərkeşlərini və digər bütün klubların azərkeşlərini əlbəttə sevirik. Amma təbii ki, milli dəstə adı gələndə, həmçinin digər bizim bax, bu cür dəstə adı gələndə biraz fərqli istək keçirirsən. Çünki ölkə xaricində olan insanlar tamamilə heç bir şey, heç bir təmənna güdmədən, heç bir şey güdmədən, fikir güdmədən milli komanda üçün, klublar üçün Şəmsəddinin dediyi kimi, mən özüm də şahid olmuşam, biz Avstriyada Kəpəzlə elə bir yerdə idik ki, yəni çox çətindir gələ bura çatmaq, amma gəldilər, çatdılar, təşəkkürlər milli komandanın, klubların hər zaman arxasında olun, bilin ki, azərkeşlər olmadan ölkədə futbol olmaz. Və bizim futbolun adından arzumuz odur ki, gün gəlsin ki, siz bizim milli komandalarımızı Dünya və Avropa çempionatlarının final mərhələsində dəstəkləyəsiniz. Mən də öz növbəmdə milli dəstəmizi bir yaşı münasibəti ilə təbrik edirəm. Bizimlə birlikdə azərkeşlik edən bütün azərkeşlərə, klub rəhbərliyinə, jurnalistlərə və federasiyalara dərin minnətdarlığımı bildirirəm. Düşünürəm ki, Azərbaycan futboluna töhfə verməkdə uğurlu addımlayırıq və inşallah sıralarımız daha da genişlənər və səsimiz daha da ucadan gəlir. Salam, hörmətli izləyicilərimiz. Bugün də mart ayının 1-i. Məhz bugün Milli Dəstə Azərkeş qrupunun yaranmasından bir il keçir. Bugün bir yaşımız tamam olur. Mən də bu Milli Dəstə Azərkeş qrupumuzun fəal üzvü olaraq, videoqrafı olaraq komandamıza, bizim dəstəmizə uğurlar arzulayıram. Nə yaxşı ki, bu qrupu yaratdıq və nə yaxşı ki, bu qrup sayəsində çoxlu dostlar əldə etdik və bugünə kimi əlimizdən gələn dəstəyimizi verdiyi milli komandamıza, klublarımıza. Bundan sonra da ümid edirəm ki,
gələcəkdə Avropa liqalarında da komandalarımızı tək buraxmayacaq və sıralarımız daha da böyüyəcək. Bir sözlə uğurlarımız bol olsun. Mən də öz növbəmdə bütün milli dəstənin üzvlərinin bir yaşı münasibəti ilə təbrik edirəm və bu çətin yolda bizə dəstək olan hər bir kəs öz minnətdarlığımızı bildirirəm. İnanıram ki, milli dəstə öz dəst xəttili, öz yeniliklərlə Azərbaycan tribunasında xüsusi yeri olacaq və bu yolda sözsüz ki, Avropada yaşayan, dünyada yaşayan bütün azərbaycanlıların bizə qatılmağını çox istəyərdik ki, bizə dəstək olsunlar. Mən inanıram ki, yəni bizim dəstəyimizlə idmançılarımızın nailiyyətləri daha da yaxşılaşacaq və bu yolda sözsüz ki, sizdən hər birinizə ehtiyacımız var. Üç rəngli bayraq üçün, bir yumruq kimi güclü bir dəstə olmaq üçün milli dəstənin sizlərə ehtiyacı var.